Göygöl idmançıları Bulqarıstanın Kraniyevo şəhərində keçirilən Savat döyüş üzrə Avropa çempionatı və Avropa kubokunda fərqləniblər. Avropa kubokunda fəxri kürsüdə yer alan İbrahim İbrahimli həm də yarışda xüsusi mükafata layiq görülüb. Göygölün yetirməsi olan İbrahim İbrahimli Avropa kubokunda kadetlər arasında ölkəmizi təmsil edib. Yeniyetmə döyüşçü millimizin tərkibində 35 kilogram çəkidə ringə çıxıb. İlk dəfə qatıldığı yarışda İbrahimli finalda büdürüyərək gümüş mükafatçı olub. Mən yarışdan bir ay əvvəl hazırlaşırdım və mən orada çox məşq etdim və mən yarışda iki rəqibim var idi Avropa kubokunda. Orada Serbiya və Belçikalı rəqiblərim var idi. Mən Serbi məğlub edərək Belçikaya finalda məğlub oldum və bunun üçün ikinci yerə layiq görüldüm. Və mən bununla da yəni pis olmuram, çünki gələcək yarışlarda mən o ikincini birinci yer edəcəyimə güvənirəm özümə. İkinci olsa da İbrahim İbrahimli Avropa kubokunda bacarığına görə fərqləndirilib. O həm Avropa çempionatının, həm də kubokun ən texnikalı döyüşçüsü mükafatına layiq görülüb. Avropa kubokunda özümdən iri cüssəli rəqibimi müəyyən texnika nümayiş etdirdiyimə görə mən diqqət cəlb etdim və mən 11 ölkə arasından ən yaxşı və ən texnikalı döyüşçü seçildim və kubokla mükafatlandırıldım. Bu uğurumu davam etdirib gələcəkdə daha böyük nailiyyətlər qazanmaq istəyirəm. Fəxri kürsüdə yer alan digər idmançı isə 48 kilogram çəkidə çıxış edən Məhəmməd Məmmədli olub. Gənclər arasında Avropa çempionatında iştirak edən döyüşçü yarışın qalib adını qazanıb. Hər iki idmançının şəxsi məşqçisi olan Fəxri Cəfərov yetirmələrinin uğuruna sevinir. Lakin onların gələcək yarışlarda daha böyük nailiyyət qazanmaları üçün çalışmaların davam etdiyini bildirir. İbrahimli İbrahim, baxmayaraq ki, Avropa kubokunun ikincisi olub, gözəl bir çıxış göstərməsi və onun 11 ölkə içində çempionatın və Avropa kubokunun ən yaxşı texnikalı döyüşçü seçilməsi bu bizə çox böyük bir sevinc verdi. Bizim bir idmançımızda Məmmədli Məhəmməd də milli komandanın tərkibindədir, təlim məşq toplanışındadır. O da 48 kilo çəki dərəcəsində gənclərdən Avropa çempionu oldu və bu çox sevindirici bir uğurdur. Mən idmançılarıma güvənirəm. Və necə deyim sizə, inanıram ki, onlar bizə daha da möhtəşəm Savat Federasiyamız üçün, Savat ailəsi üçün daha da böyük uğurlar əldə edəcəklər. Göygöl idmançıları əldə etdikləri uğur nəticəsində qarşıdakı yarışlarda iştirak hüququ qazanıblar. İbrahim İbrahimli Dünya Kubokunda, Məhəmməd Məmmədli isə Dünya Birinciliyində yığma komandamızın adından döyüşəcək. Orxan Cəfərzadə, Ceyhun Elbrusoğlu, Göygöl.